şəkil barəsində. Yəni şəklin gözünü silsə, yəni şəkil silinmiş sayılır ya, yox, əslən sayılmır. Baxırsan ki, şəkildir, gözünü götürüb, şəkil ortadadır, yəni bilirsən bu nədir. Aydındır. Əslən o şəkil silinmək sayılmır. İndi bizdə belədir ki, iki şey var, bir şəkildir, bir də musiqi. Həyatımızın hər sahəsinə girir. Yəni xəbərlərə də baxırsansa, xəbərlər də musiqinə başlayır. Yəni ev zəngi də bir də görsən, budur, telefon, hər şey, yəni bir musiqidir, həyatın hər bir sahəsinə girir, bir də şəkildir. Yəni səsə də bilmirsən, yəni nə alırsan üstündə şəkil var, nə alırsan üstündə şəkil var. Aydındır. Ona görə bu məsələdə axı bizə düşən nədir? Bizə düşən budur ki, yəni fəttəqullah məstətəqdur. Yəni, gücünüzü satan qədər Allahdan qorxun və ən azından heç olmasa bu şeyə riayət elə ki, yəni evdə qalıcı şəkil olmasın. Yəni, nəsə qalıcı bir şəkil olmasın. Biri var, evə girib çıxan şəkil, nəsə aldın, üstündə şəkil var, çıxartdın, onu tulladın. Bu qalıcı deyil. Birinci bu şeyə fikir verir ki, evdə qalıcı şəkil olmasın. İndi ola bilsin, burada elə qardaşlar var ki, məsələn, ailələrlə yaşayırlar, yəni ana ataları ilə və ana ata cahildir, aydındır ki, şəkil var, onda heç olmasa çalışsın, o otaqda ki, namaz qılır, orada şəkil olmasın. Ana atasına başı çalışsın, o biri otaqlarda olsa da, namaz qıldığı otaqda olmasın. Amma birdən olsa, yəni sual bu olsa ki, birdən şəkil olan yerdə namaz qılır, namaz səhindir, namaz batil deyil, fəqət bəyənindir. Həmsinin şəkil olan evə mələk girmir deyə, heç olmasa namaz qıldığı otaqda şəkil olmasın. Yəni, gücü çatan qədər eləsin. Amma ikinci cavab, namazı tərk etmək üçün heç bir üzr yoxdur. İstəyir cümə olsun, istəyir adi cəmaat. Və səhv. İxlasla.com saytı tərəfindən təqdim olundu.